Dövlət Neft Şirkətinin 2021-2023-cü illər ərzindəki ümumi kapital qoyuluşu 9 milyard manat məbləğində müəyyən edilib. Bu barədə Beynəlxalq Rating Agentliyi Fitch Ratings-in Dövlət Neft Şirkətinin fəaliyyəti ilə bağlı hesabatında qeyd olunub. Agentlikdən bildirilib ki, SOKAR tərəfindən ödənilən vergilər 2019-cu ildə dövlət gəlirlərinin demək olar ki, 10%-ini təşkil edib. Eləcə də dövlətin SOKAR-ın borcunun 9%-ə qədərinə zəmanət verdiyi əlavə edilib. Dövlətlə SOKAR arasındakı əlaqələrin qiymətləndirilməsi zamanı şirkətin sosial rolu xüsusi diqqətə çatdırılıb. SOKAR Azərbaycanda 50 mindən çox işçinin fəaliyyət göstərdiyi, şirkət tərəfindən dividend ödənilməsə də dövlət büdcəsinə nağd vəsaitlərin ödənilməsi və ya sosial layihələrin birbaşa maliyyələşdirilməsində əhəmiyyətli rolunun olduğu qeyd edilib. Nərmin Aydınqızı, Baku TV.